Cənubi Azərbaycanda PKK terrorçuları kəndə hücum edib, qadınları zorla qaçırmaq istəyib, az yaşlı uşaqları döyüb və bəzi məlumatlara görə kəndin kişilərindən bir neçə nəfəri özləri ilə aparıblar. Kütləvi informasiya vasitələrində verilən məlumata görə bu haqda Cənubi Azərbaycandan olan jurnalist Mesud Haray özünün sosial şəbəkə hesablarından bildirib və kənddən çəkdiyi videonu paylaşıb. O əlavə edir ki, PKK-çılar Sulduz şəhəri yaxınlığındakı bəzi kəndlərə, o cümlədən Saxsı Təpə kəndinə basqın ediblər. Jurnalistin yaydığı videoların birində az yaşlı qız uşağı ağlayaraq anasının terrorçular tərəfindən qaçırılmağa cəhd edildiyindən danışır. Bildirir ki, basqın edənlər anasını sürüyərək zorla maşına aparmaq istəyiblər. Stat, bu vaxt mən anamın qolundan yapışı bağladım. Onlar məni vurdular. Statın sonu. Videoda qız uşağının gözünün altının yumruq zərbəsindən qaraldığı görülür. Güney Azərbaycanın Sulduz şəhərinin Saxsı Təpə kəndindən acı xəbər. Bir Kürt kəndlisinin davasından sonra Kürtlər Saxsı Təpə kəndində Türk ailələrinin evlərinə basqın edir. Onları zorla aparırlar. Qız uşaqlarını, qadınları döyürlər və 15 ailəni evlərindən qovublar deyə jurnalist yazıb. Başqa videoda isə qucağında körpəsini tutan qadın terrorçuların onu qaçırmaq istədiyini gözyaşları içində danışır. Qeyd edir ki, kəndlilər evlərini tərk edərək qonşu kəndlərə sığınıblar. Kənd sakini bəzi kişilərin PKK-çılar tərəfdən qaçırıldığını da deyir. Mesud Haray terrorçulara İran dövlətinin də dəstək verdiyini və onların bölgədə türklərə qarşı terror mühiti yaratdığını da əlavə edir. Ben bize onun namusunu zeyden çalardı. Ben neyini yerdim? Bu başımı zeyden çalardı. Ben sıkıldım. Beni bunu tutmadı. Ben siz anam yiğitim Bunlar əhali Saxsı Təpədir ki, kütləvi təhdidlə dünən gecə qalanmayıblar evlərində, kəndi təxliyə eləyiblər, fəqət canlarını götürüb qaçıblar. Bura Sulduzdur. Nədir oldu qızım, onlar kütlər həmlə elədilər? Canım bizi getirdik birli kütləyədi, təhdidi. Götürdüler daha önce. Mamamı götürdüler. Mamam kızlarından yapıyordu. Mamanı götürürdüler. Mamamı sürüktüydüler. Sürüktüydüler ne yiyeler? Paralar? Koydular maaşını. Ben mamam kızlarından yapıyordum. Ben atılar oydum. Yumruğunu vurdular atılar oydum. Sana yumruk vurdular. Evet. Bale. Sonra ne oldu balam? Ne olsun?